1972-ci ildən fəaliyyət göstərən Mil Muğan Hidroqovşağı 100 min hektara yaxın ərazinin suvarılmasına xidmət edir. Mil Muğan Hidroqovşağı İstismar İdarəsinin balansında olan əkin sahələrinin suvarılması üçün Baş Mil Kanalı, Yuxarı Mil Kanalı və Yeni Xanqızı kanallarının suyundan istifadə edilir. Suvarma kanallarında mütəmadi olaraq lildən təmizlənmə işləri aparılır. Füzuli və Beyləqan rayonlarının ərazisindən keçən Baş Mil Kanalının uzunluğu 37 kilometrdən artıqdır. Bu kanaldan Yuxarı Mil və Yeni Xanqızı kanalları ayrılır. Yuxarı Mil kanalı Füzuli, Xocavənd və Ağcabədi rayonlarındakı əkin sahələrini suvarma suyu ilə təmin edir. Yeni Xanqızı kanalı isə Beyləqan və Ağcabədi rayonlarına xidmət edir. Baş Mil kanalının altında olan sahələr 15153, Yuxarı Mil kanalının üzərində altında yerləşən sahə demək 46665 və Yeni Xanqızı kanalının altındakı 23349 hektar və Köynə Xanqızınki 15198. Ümumi cəmi 99256 hektar sahəyə xidmət edilir. Yəni bu xidmətin də davamlı, itkisiz, eyni zamanda maniyyəsiz təşkilini yaratmaq üçün kanallarda daimi cari və əsas təmir işləri aparılır. Belə ki, kanallarda lildən təmizləmə, hidrotehniki qurğulara texniki xidmət aparılır. Yəni bu ilin 9 ay ərzində kanallarda 159.1 min kubmetr lildən təmizləmə və 103.9 min kubmetr torpaq mühafizə işləri aparılmışdır ki, bu da kanalların rahat suyu aparılmasına imkan yaratmışdır. Mil Muğan Hidroqovşağı üzərində suyu ərazilərə çatdırmaq üçün 6 ədəd segmentvari qapı var. Əlavə olaraq Hidroqovşağdan ayrılan suyun enerjisindən Füzuli su elektrik stansiyasının fəaliyyətində də istifadə olunur. Həmçinin bu ildən etibarən Mil Muğan Hidroqovşağı İstismar İdarəsinin balansında olan kanallarda elektron su ölçmə cihazı quraşdırılıb. Artıq bu cihazlar vasitəsilə suyun dəqiq miqdarını ölçmək mümkün olacaq. Mil Muğan Hidroqovşağı İstismar İdarəsinin balansında olan 4 kanalın hər birində demək, elektron su ölçmə cihazı qoyulmuşdur. Bunlar demək, alternativ günəş enerjisindən istifadə edir və üzərində müşahidə kamerası vardır. Yəni, onlar istənilən vaxtda həmin kanallarda suyun dəqiq miqdarını müəyyən etməyə imkan verir. Baş Mil kanal, hal-hazırda biz Füzuli rayonunun Molla Məryəm kəndində yerləşən Baş Mil kanal üzərindəyik. Həmin cihazın kənarında, cihazın yanında durmuşuq. Yəni, həmin cihaz istənilən vaxtda bizə suyun dəqiq məlumatını verə bilər. Bundan başqa, həmin Baş Mil kanal demək, su götürmə qabiliyyəti demək, maksimum 102 kubmetr saniyədir, minimum isə 80 kubmetr saniyədir. Bundan başqa, yuxarı mildə demək, yuxarı milin su götürmə qabiliyyəti 40 kubmetr saniyə, Yeni Xanqızında isə demək 40 kubmetr saniyədir. Qeyd edək ki, Baş Mil kanalından Füzuli, Beyləqan, Ağcabədi və Xocavənd rayonları suvarma suyu ilə təmin edilir.